Leyla Aliyevanın BMT-nin iqlim dəyişikliyi üzrə çərçivə konvensiyasını icraçı katibinin müavini Richard Kinley ilə görüşündə isə Aydiyanın BMT-nin iqlim dəyişikliyi üzrə çərçivə konvensiyasına üzvlüyü, Bakıda iqlim dəyişikliyinə həsr olunan beynəlxalq tədbirlərin keçirilməsi, iqlim dəyişikliyinin fəsadlarının aradan qaldırılması ilə bağlı qabaqcıl təcrübənin öyrənilməsi sahələrində mümkün əməkdaşlıq perspektivləri müzakirə edildi. Qeyd edildi ki, idea Azərbaycanda biomüxtəlifliyin bərpası və ictimai maarifləndirmə sahələrində geniş təcrübəyə malikdir və bu baxımdan hər iki təşkilat arasında əməkdaşlıq üçün əlverişli zəmin var. İqlim dəyişikliyi üzrə 22-ci konfransın gələn il Mərakeşdə keçiriləcəyi gözlənilir. Leyla Aliyeva tədbir çərçivəsində Mərakeşin pavilyonu ilə tanış oldu. Bu, ölkənin ətraf mühit naziri həkimə Hait ilə görüşdü. Görüş zamanı ətraf mühitin qorunması ilə bağlı məsələlər ətrafında fikir mübadiləsi aparıldı.